Sırada maraqlı bir sujetimiz var. Əməkdaşımız Rasim Salihli, əsker layihəsinin siması. İşğaldan azad olunan ərazilərimizə baş çəkib. Amma bu dəfə bura çox yenicə azad olmuş bir ərazidir. El arasında Bala Göyçə kimi tanınan, əsl adı Göygöl olan o gözəl mənzərəli təbiət incisinə baş çəkib. Xüsusi reportajımızdır. İzləyək. Hardasa 3200 metr hündürlükdə yerləşən postlardan birinə gəlib çatmışıq. Bura Bala Göyçədir. Göl Buğda dağın ətəyində yerləşir. Bir müddət əvvələ qədər Ermənistan ordusunun nəzarəti altındaydı. 12-14 sentyabr tarixlərində Ermənistanın təxribatı zamanı komandanlığın göstərişi əsasında Bala Göyçə tamamilə Azərbaycan ordusunun nəzarətinə keçir. Düşmənə dar cığırlardan, ağla gəlməz yerlərdən yaxınlaşaraq onlara sarsıdıcı zərbə indirdik. Yəni, düşmən bizim gəlişimizi heç bir halda müşahidə eləyə bilmədi. Çünki şəxsiyyətimizin yüksək döyüş qabiliyyəti və komandirlərimizin yüksək idarəçiliyi sayəsində yəni biz bu tapşırığı uğurla icra elədik. Ən çox bu xatirələr yadımdadır ki, düşmən bizim gəlişimizdən, bizim ordudan necə qorxurdu. Yəni, mən ən çox bir Azərbaycan zabiti kimi qürurlandıran hisslərdən biri də budur. Düşmən arxada olan qüvvələrindən bizə qarşı yönləndirdi. Amma bizim komandamız, yəni cəsarətli olaraq onun qarşısında durdu, onları qarşısına aldı. Onların bütün yollarını kəsdiyi, təminat yollarını kəsdiyi, onları qoymadıq ki, oradan yəni nə girsinlər, nə çıxsınlar. Onları tam nəzarətə götürdük. İndi Azərbaycan ordusu işğaldan azad olunan torpaqlarımızı əzmlə, fəxrlə qoruyur. Burada Göyçədə tarix torpaqlarımızın müdafiəsində xidmət edirəm. Qürur hissi keçirirəm ki, mən burada xidmət edirəm. Bütün əsgər yoldaşlarım, bütün komandir heyəti ilə burada xidmət elədiyimə görə şərəf hissi duyuram. Ali Baş Komandan çıxışlarında birində demişdi ki, Bala Göyçə bizim nəzarətimizdədir, Göyçə gölü isə bizim gözümüzün önündədir.